Avropa Azərbaycan məktəbində reqbi ilə bağlı tədbir təşkil edilib. Tədbirdə təhsil ocağının şagirdləri, müəllimləri və Qarabağ Reqbi klubunun prezidenti Eldar Kərimov iştirak edib. Əvvəlcə bu idman növünün bədən tərbiyəsi proqramına daxil edilməsi və məktəbin nəzdində reqbi klubunun yaradılması barədə danışılıb. Şagirdlərin verdiyi suallar təhsil ocağının rəhbərliyi tərəfindən cavablandırılıb. Qarabağ klubunun rəhbəri Eldar Kərimov reqbinin ölkəmizdəki inkişafı və tədbirin əhəmiyyəti barədə bunları dedi. Bugün biz demək olar ki, ilk addımımızı atırıq bu istiqamətdə. Reqbinin kütləviliyinə nail olmağa çalışırıq. Komandaların yaradılması və mümkün qədər çox uşaq və yeniyetmənin reqbiyə cəlb olunmasıdır. Və bugün Azərbaycan Avropa məktəbində demək olar ki, yeni bir komandanın təməli qurulur. Təqdimatda gördük ki, uşaqların bu idman növünə, ümumiyyətlə reqbi topuna və qaydalara marağı həddindən artıq yüksək oldu. Bu da bizi çox sevindirir. Yaxın zamanda burada komanda yaradılacaq. Tədbirə taç reqbi üzrə şou oyunu ilə yekun vurulub.